Hörmətli Qulu müəllim, hörmətli Gülnar xanım, dəyərli tələbələr, hər birinizi xoş gördük. Bugün Azərbaycan Yazıçılar Birliyində Dünya Gənc Türk Yazarlar Birliyinin Azərbaycan Gənclər Fondunun dəstəyi ilə həyata keçirdiyi Vətən müharibəsi qəhrəmanları ilə gənclərin görüşləri adlı layihə çərçivəsində görüşürük. Bu layihə çərçivəsində bundan öncə Sumqayıt Dövlət Universitetində, Pedaqoji Universitetin Quba filialında görüşlərimiz baş tutub, geniş şəkildə mətbuatda işıqlandırılıb, yəqin ki, mətbuat izləyənlər görüblər. Bugün isə növbəti görüşü biz sizinlə edirik. Bizim üçün tələbələrlə, gənc auditoriya ilə, nə qədər hər halda biz özümüz gənc olsaq da bizdən daha gəncliksiniz. Görüşmək bizim üçün çox xoşdur və bugün bizim mövzumuz 44 günlük vətən müharibəsi, o müharibədə döyüşmüş gənc qardaşlarımız, əzizlərimiz, onların qələmə aldığı nümunələr. Gördüyünüz kimi kitablar sizə paylanıbdır. Bu kitabda vətən müharibəsində iştirak etmiş qələm dostlarımızın yaradıcılıq nümunələri yer alıb. Şeirlər, müxtəlif məzmunlu formalı şeirlər, bir romandan parça. İnşallah ki, bu kitab sizin üçün maraqlı olacaq və bundan sonra sizin ən maraqlı xitab etdiyiniz kitablardan biri olacaq. Mən bu görüşləri ona görə önəmli hesab edirəm ki, təhsil müddətində, bu arada qeyd edim ki, mən də Azərbaycan Universitetini bitirmişəm və Talih Mansur Ulduz jurnalının əməkdaşı buradadır, şair dostumuz, o da Azərbaycan Universitetini bitirib və sizin kollektiv Azərbaycan Universiteti bizə bir köynək daha yaxındır. Gülnar xanım, Xəyala xanım sağ olsunlar və bu təşəbbüsə çox gözəl dəstək oldular. Və inanıram ki, bugün hər birimiz üçün yadda qalan günlərdən biri olacaq və biz təşkilat olaraq Azərbaycan Universitetindən əməkdaşlığımızı bundan sonra da davam etdirəcəyik. Ulduz jurnalı ilə uzun bir zamana dayanan əməkdaşlığımız var. Bu zamana qədər ortaq tədbirlərimiz çox olub. Bundan sonra da inşallah Azərbaycan Universiteti ilə də davamlı tədbirlərimiz həyata keçiriləcək. Mən çıxışımı hələ ki burada yekunlaşdırıram. Bugün sizləri bir-birindən maraqlı çıxışlar, aranızda tələbə yoldaşlarınızın səsləndirəcəyi şeirlər, qiraətlər gözləyir. Ümid edirəm ki, hər biriniz bu tədbirdən xoş xatirələrlə, xoş təəssüratlarla ayrılacaqsınız. Mən bir daha hər birinizə təşəkkür edirəm, xoş gəlmişsiniz deyirəm və vaxt itirmədən sözü Azərbaycan Universitetinin Tərcümə və Filologiya Kafedrasının müdürü Gülnar xanım Rızayevaya vermək istəyirəm. Buyursun. Uca Allahın insana verdiyi ən böyük pay, ömür payıdır, hər birimizə verilir və bu payı vətən üçün, millət üçün istifadə etmək, xərcləmək hər igidin işi deyil. Bugün bu layihə həqiqətən çox dəyərli layihədir. Bu cür insanların həm də qələmindən, ürəyindən süzülən sözlər bu kitabda yer alır. Bu baxımdan burada iştirak edən hər kəsi təbrik edirəm, özüm də daxil. Bir daha təşəkkür edirəm ki, bu layihəyə bizi də cəlb eləmisiniz. Tələbələrimi də təbrik edirəm ki, yaxşı ki, bugün buradadılar və belə deyim, belə insanlardan ancaq yaxşı nümunələr götürmək olar. Çox sağ olun. İndi isə sözü Ulduz jurnalının baş redaktoru, şair, publisist, bizim dəyərlimiz, əzizimiz Qulu müəllimə vermək istəyirəm. Qulu Ağsəs buyursun. Təşəkkür edirəm. Əvvəla kitabın adı çox uğurla seçilib. Yəqin ki... Öymək kimi çıxmasın, özüm seçmişəm. Çox uğurla seçilib. Yəni, bu kitabın adı çox şey deyir. İnsanın adı da onun haqqında çox şey deyir. Kitabın adı da. Ad, ümumiyyətlə, mənim üçün bir rəmzdir. Bilirsiniz ki, belə bir kitab da var. Qərb cəbhəsində təbəddülat yoxdur. Hətta mənim ürəyimdən keçərdi ki, onu elə burada qoymaq olardı. Qərb cəbhəsində təbəddülat yoxdur. Vaqif Səmədoğlu təxminən bir 15 il bundan qabaq söhbətlərin birində demişdi ki, Qarabağ haqqında ən yaxşı yazıları orada döyüşən əskər yazmalı. Bu, gələcək savaşın anonsuydu. Biz həmişə inanmışdıq ki, müharibə olacaq və bu qaçılmazdı. Müharibə oldu və doğrudan da qaçılmaz bir müharibə idi. Bu, mən xatırlayıram, intiqam deməli. Bizim mərhum general şəhid olanda adamlar Milli Məclisin qarşısına toplaşdılar və o vaxtı bəzi çinovniklər
belə bir çağırışlar elədilər ki, əgər gerçək müharibə olsa, bu qədər gənc bura toplaşmaz. Və gerçək müharibə oldu, deyildiyindən artıq adam yığıldı. Və adamlar bir-birinin növbəsinə girdilər. Azərbaycan xalqının bir problemi var, növbə problemi. Hamı özünü qabağa atır. Təyyarədən düşəndə, nə bilim, neynəyəndə. Həmişə mən bunun əleyhinə olmuşam, həmişə tənqid eləmişəm, həmişə buna görə utanmışam. Amma bu 44 günlük müharibə ərəfəsində elə bir növbə tıxacı yarandı ki, mən bununla fəxr elədim. Yaşlı adamlar, cavan adamlar, uşaqlar belə vuruşmaq, ölmək üçün növbəni pozdular. Bu müharibədə qələm adamları da, hərçənd onların, yəni yazıram gedə, mən yazışam deyə, vuruşmaq istəmirəm deyə, pasifist çağırışlar ola bilər, getməyə bilərlər, amma qələm adamları məmnuniyyətlə getdilər. Mən burada baxdım 18 adam var. Burada bəzilərini tanıyıram şəxsən, Emin tanıyıram, Vüsalını tanıyıram, Həsən Kürü, Allah ona qən-qən rəhmət eləsin, Oğuz Alparslan, o deyəsən elə yaranandan döyüşdə olub, elə adına uyğun. Elvini tanıyıram, Cavid Qasımov gəlməyib, Cavid çox istedadlı şairdir və bizim Vaqif Səmədoğlu müsabiqəsində o birinci yerə çıxmışdı, ilk yerə çıxmışdı. Kərəm Aydını Qiyabı tanıyıram, Eyvazı Qiyabı tanıyıram, buradan Səbuhu Qurbanov Qiyabı tanıyıram onu. İlham Tomas da mənim köhnə dostlarımdan biridir. İlham Tomas da elə harda müharibə olsa gedib orada döyüşür, yaşından, başından nasıl olmadan. Buradakı nümunələr, Gülnar xanım, bizim müharibə haqqında yazdıqlarımızdan tamamilə fərqlənir. Müharibədə olanların yazdıqları elə bir ki, bunlar həm bədii ədəbiyyatdır, həm də publisistikadır, həm də sanki bir döyüş yerinə reportajdır. Təbii ki, Dünya Gənc Türk Yazarlar Birliyi bu işi sənətləşdirməkdə çox xeyirxah iş görür. Çox xeyirxah iş görür. İndi artıq bizdə baxıram, mətbuatda, televiziyada, radioda çoxlu göyərçinlər peyda olub, sülh göyərçinləri. Əgər biz Xocalı işğaldan azad olub deyə biz artıq bunları unutsaq, növbəti Xocalı qaçılmazdı. Çünki daha indi mən xatırlatmaq istəyirəm 5-ci ildə, 18-ci ildə, 48-ci ildə, ondan sonra 60-cı illərdə, ondan sonraki dövrdə mənim əlimdə 80-ci ilin əvvəlində Əlif Hacıyevin məktubu var. Orada yazır ki, ermənilər təşkilatlanır və bizi buradan qovmaq istəyir. Hələ Qarbaçov hakimiyyətə gəlməmişdən. Yəni bu proses daim gedib, daim bizi təhdid ediblər, daim bizi təqib ediblər, daim bizi terrora məruz qoyublar. İstəyirəm ki, bax bu kitablar, bu müharibə sənədləşsin və biz hansı sülhə nail olursa olaq, bu sənədləri əlimizdə, bu bizim millətin vizit kartı olmalıdır, bu bizim pasportumuz olmalıdır. Bu işdə sizə uğur arzulayıram, təşəkkür edirəm İntiqam Bəylisin təşkilata. Burada çap olunan müəlliflərin hər birinin əlini sıxıram, bağrıma basıram. Sağ olun ki, siz bizim yazıçıların üzünü ağ elədiniz. Və doğrudan da Ramzi Rövşənin dediyi kimi deməyin şairin ki, dil davasıdır. Şapalaq vurmağa əlimiz də var. Sağ olun ki, siz bizim həm yazan, həm də şapalaq vuran əlimizsiniz. Və bunu da çox qısa vaxtda bütün dünya duyurdunuz. Hər kəsə bəllilədiniz ki, Azərbaycan yazısı qədimlərdə olduğu kimi, 1-ci Qarabağ müharibəsində olduğu kimi, 2-ci Qarabağ müharibəsində də bəlkə başqalardan daha çox həssasiyyətlə, başqalarından daha çox cəsurluqla döyüşü, vuruşu və çox istəyərdim ki, buradakı nümunələr səslənsin, biz də ona qulaq asaq. İcazənizlə sözü Azərbaycan Universitetinin əməkdaşı çox dəyərli Xəyala xanıma vermək istəyirəm. Onun da fikirlərini alaq. O tələsir gedəcək, amma istərdim ki, o da fikirlərini bildirsin. Bizim üçün bu çox dəyərli bir həm hissləri yaşadır, həm o dövrdə, yəni 44 günlük müharibə dönəmində mənəvi cəhətdən və fikrən həm o dönəmə qayıdırıq, həm də qələbənin nəticəsini bir daha yaşamış oluruq. Bir də üstünə gələndə ki, onların qələm təcrübəsi ilə tanış olmaq bir başqa bir zəfər sayılmalıdır. Hər birinizə təşəkkür edirəm, bizi də dəvət elədiyiniz üçün minnətdaram. Azərbaycan Universitetinin tələbəsi Kərimli Mülayim. Yenə də ağaclar yaşıl don geyib. Sən niyə ağ kəfən geyindin qadın? Yuxun bu qədərmi şirindir sənin?
təbiət oyandı, sən oyanmadın. Mən ki təbiəti səninlə sevdim. Təbiət qoynuna çıxardı xərdən. Təbiət qoynuna çıxardı xərdən. Sən gedən o gündən zövqüm körlanıb, zövq ala bilmirəm mənzərələrdən. Doğuldum bir kərə, sevdim bir kərə. Hər şey həyatımda bir kərə oldu. Səni öz əlimlə məzara qoymaq mənim üçün ən ağır mənzərə oldu. Uğruna ömrünü qurban verdiyim, qızını gətirdim qəbrinin üstə. Dedim şəkildəki anandı sənin, gözünü zillədi şəklinin üstə. O dəmdə səsləndi ana kəlməsi, qızımın büzüşən dodaqlarından. Səni tam qavraya bilməsə belə, yenə yaş süzüldü yanaqlarından. Mən nələr çəkirəm, gördün bəlkə də. Ürəyimdə necə yara olmasın. Sənə çox bənzəyir qızımız amma, bəxtin kimi qara olmasın. Həsrətin nə qədər amansız imiş, hər gecə yaramı qaşıyır mənim. Özün həyatda olmasan belə, adın ürəyimdə yaşayır mənim. Görürsən, bu həyat mənim üçün deyil, fələk niyə qıydı canına sənin? Sən daha gəlməzsən, bu mümkün deyil. Qoy özüm gələcəm yanına sənin. İndi isə sözü bizim bu layihənin iştirakçısı, dəyərli qələm dostumuz, Vətən müharibəsinin iştirakçısı, istedadlı şair Kərəm Aydına söz vermək istəyirəm. Buyursun. Salamlayıram hər birinizi, xoş gördük. İntiqam müəllim, təşəkkür edirəm sizə belə bir tədbirə görə, belə bir kitabın təqdimatına görə. Qulu müəllimə də təşəkkür edirəm. Tələbə gənclərimizə də, bütün bu layihədə əmək keçən hər kəsə. Ümid edirəm ki, millətimizə, xalqımıza bundan sonra müharibə qismət olmaz, taleyinə belə bir şey yazılmaz. Gənclərimizin də heç belə bir təcrübəyə, belə bir xatirəyə ehtiyacı qalmaz. Sülh arzulayıram, əmin-amanlıq arzulayıram. Müharibə elə bir prosesdir ki, ən emosional adamları belə, yəni şairlər bildiyimiz kimi biraz təbiətə, insanlara, hər şeyə qarşı daha həssasdılar digər insanlara nisbətən. Ən emosional insanı belə çox soyuqqanlı, çox qəddar bir insana çevrilə bilir. Orada hisslərdən daha çox ağıl, məntiq, cəsarət, şücaət rol oynayır. Buna baxmayaraq, müharibədən sonra da, müharibə dönəmlərində də bəzi hissləri qələmə almaq istəmişəm. Mən və digər həm qələm, həm cəhbə yoldaşlarım. Onun nəticəsində də müharibəyə aid şeirlər və digər motivdə bir neçə şeirlər yazılmışdır. Birini səsləndirmək istəyirəm sizin üçün. Mən deməli, hərbi komissarlığa könüllü olaraq müraciət elədim. Mənim gözümdə zəiflik var deyə aparmaq istəmirdilər məni. 3 gün, 4 gün təkid edəndən sonra sağ olsunlar, sözümü yerə salmadılar və mən döyüşlərdə könüllü iştirak elədim. Valideynlərim də təbii olaraq narahat idilər mənə görə və hətta incimişdilər ki, sən niyə belə bir şey edirsən? Müharibədən gələndən sonra bir şeirlə könüllərini almaq istədim və bu şeiri mərhum anama həsr eləmişəm. Əziz anam, sən bilirsən mənim üçün vətən nədir? Əziz anam, sən bilirsən mənim üçün vətən nədir? Torpağından min can fəda, uğruna bir bədən nədir? Vətənimin dar günündə qorxmaq mənə yaraşmazdı. Qarabağa ekranlardan baxmaq mənə yaraşmazdı. Mən əlbəttə mənliyimə yaraşanı etdim ana. Öz könlümün istəyi ilə Qarabağa getdim ana. Biləndə ki, döyüşlərə istəyimlə qatılıram, o dalavın ağuşuna bilərəkdən atılıram. Küstü məndən zərif könlün, yanağında yaş göründü, həyat düşdü gözlərindən, dünya sənə boş göründün. Söylədin ki, oğul, heç mi düşünmürsən, ananı sən, bilərəkdən öldürmək mi istəyirsən atanı sən? Birdən sənə bir şey olsa, bəs biz necə yaşayarıq, oğul dərdin çiynimizdə, hansı günə daşıyarıq? Getmə səni and verirəm zəhmətimə, əməyimə, getmə səni and verirəm, dərdin sığmaz ürəyimə. Anaların ürəkləri necə də pak, təmiz olur, ancaq bəzən vətən bizə anadan da əziz olur. Dedilər ki, mən gedəndən ağlamısan gələnəcən, min yol ölüb dirilmisən, oğlun sağdır bilənəcən, ən şiddətli döyüşlərdən sağ-salamat qurtulanda, Əzrailin caynağından son anda da sıyrılanda, gah güllələr tükənirdi, gah mərmilər dayanırdı, duaların sayəsində möcüzələr yaranırdı əziz anam. Qorxma daha yanındayam,
gəldim səni qoca gördüm. Qorxma daha yanındayam, gəldim səni qoca gördüm. Övladınla fəxr edirdin, başını dik, uca gördüm. Bağışla ki, istəmədən incitmişəm səni ana. Atama de ki, o da bağışlasın mənə ana. Bəsdir mənə ağladığın, gözündə yaş saxla daha. Bəsdir mənə ağladığın, gözündə yaş saxla daha. Oğulları qayıtmayan anaları ağla daha. Oğulları qayıtmayan anaları ağla daha. İndi isə sözü yenə bir tələbəmizə vermək istəyirəm. Azərbaycan Universitetinin tələbəsi Xudayeva Türkan. Buyursun. Mənim səsləndirəcəyim şeir Sərxan Yolçiyevin Vətən şeiridir. Bir arada görmək üçün fəda edərəm canımı. Cənubi qərbi olmaqla bütöv Azərbaycanımı. Qarabağın gülşəninə qoy çirəsinlər qanımı. Təki qanım deyən yerlər çiçək açsın, çəmən olsun. Təki vətən yarımçıq yox, bütövlüklə vətən olsun. Sənə qurban olsun vətən, canımız da, varımız da. 30 il səbir eyləyərək duz saxladıq yaramızda. Mən razıyam, gəl bölüşək iki şey aramızda. Sənə düşən zəfər olsun, mənə düşən kəfən olsun. Təki vətən yarımçıq yox, bütövlüklə vətən olsun. Arzum budur Qarabağda, saray tikdirsin millətim. Həyətində azadlığın gülün əkdirsin millətim. İstəyirəm Qarabağda şəkil çəkdirsin millətim. İstəmirəm bu vətənin həsrətini çəkən ola. Təki vətən yarımçıq yox, bütövlükdə vətən ola. Çox sağ olun. Bizim dəyərli qələm dostumuz, həm də Azərbaycan Universitetinin keçmiş məzunu Talih Mansur biraz təvazökardır, danışmaq istəmir, amma bugün onu da işləyəcəyik. Yuxarıda öz redaksiyalarında mənə dedi ki, danışmayacaq, amma mən deyirəm, danışsın. Buyursun. Tək bu layihə ilə deyil, yəni bizim özümüz də zaman olub ki, Dünya Gənclik Yazarlar Birliyinin layihəsi belə çərçivəsində üzə düşən, tanınan, imza olaraq təsdiqlənən bir şəxslərdən olmuşuq. Kitabın adı bayaq da qeyd olundu, çox maraqlıdır, Qərb cəbhəsi. Əslində bizim ölkəmizin qərbində gedirdi müharibə, Qərb cəbhəsində döyüşənlərin Qərb cəbhəsində belə çıxışı da məncə həqiqətən gözəl alıb. Yəni tətik tutan barmaqlar, həm də qələm tutmağı bacarıblar. Bu sözün yaxşı mənasında həqiqətən sevindirici dostlarımızdır, yoldaşlarımızdır. Hər birini bu və digər şəkildə tanıyırıq. Mən bir şey qeyd edəcəm. Bir məşhur bir Rus filmi var. O filmdə, bayaq Kərəm qardaşım da qeyd elədi onu. O filmdə üfüqlər sakitdir burada, üfüqlər burada sakitdir. Məşhur bir Rus, o filmin bir neçə versiyasını çəkiblər Ruslar və o filmdə ən çox 5 qız və bir praporşik, onlar belə deyək də, Almanların qarşısını kəsməliydilər və həmən ərəfədə o növbə ilə həmin qızlar dünyasını dəyişir və yalnız bir dənə onların komandirləri sağ qalır, həmən praporşik sağ qalır və orada çox maraqlıdır ki, ilk dünyasını dəyişən ədəbiyyatı sevən bir qız olur. Yəni, daim Pasternak oxuyur, daim şeiri sevir və o da o hisslərindən dolayı səhvəyi olur. Və ilk dünyasını dəyişən, yəni ilk Almanlar tərəfindən o qətlə yetirilir. Amma bizim çox maraqlıdır, burada şeirlər gedən bizim müəlliflərimiz, dostlarımız, yoldaşlarımız necə müharibədə hər şeyi hədəfə vururlar, burada da sözü hədəfə vururlar və məna, belə deyək, şeirlərdə məna məzmun özünü göstərir. Təşəkkür edirəm İntiqam. Yəni bu layihələrin davamlı olsun, axarlı olsun. Mən sizin layihələrdə, Dünya Gənclik Yazarlar Birliyinin layihələrində həm bu Dünya Gənclik Yazarlar Birliyinə aidiyyatı olan bir şəxs kimi, hələcə də layihə iştirakçı kimi dəfələrlə iştirak eləmişəm. İndi zaman-zaman yəqin ki, bu tələblərin də qarşısında çox çıxış edəcəm. Ürək sözlərim çoxdur, ona görə burada bu qədər desəm kifayətdir. Sağ olun. Həsən Kür bizim Vətən müharibəsində iştirak edən qələm dostlarımızdan, bizim təşkilatın idarə heyəti üzvlərindən biridir. Çox təəssüf ki, aramızdan tez ayrıldı. Onun xatirəsi həmişə bizim üçün əzizdir və biz bütün layihələrimizdə Həsən Kürün xatirəsini sayğı ilə yad edirik və ona da yer ayırırıq. Mən icazənizlə bir şeirini səsləndirəcəm, sonra xanım da yəqin ki, bir şeirini səsləndirəcək. Şükür, şükür, çox şükür. Biz irəli gedirik, səngiməyir tok səsi. Yaralanan dostumun gedir, gəlir nəfəsi. Şükür, şükür, çox şükür. Yoldaşıma zəng gəlir, anasıdır deyəsən. Qırıq-qırıq səslə
deyir ki, ölməmişəm. Gecə rahat yatmışam, yeməyimi yemişəm. Yoldaşım danışdıqca yorğun gözləri yerə gilə-gilə yaş tökür. Sonra anası deyir, səni verənə şükür. Şükür, şükür, çox şükür. Yalan dedi şahidəm, nə düzəməlli yeyir, nə isti yerdə yatır. Ömründə ilk dəfədir, anasını aldadır. Yatağı buz olsa da, dili susuz olsa da, ölməyibdir, yaşayır, ölməyibdir. Amma ki, sol qolunun üstündə kiçik qəlbə daşıyır. Hərdən açır sarğını, baxır və gülümsəyir. Bu vətənin uğrunda nəsə etmişəm deyir. Şükür, şükür, çox şükür. Allah rəhmət eləsin. İndi isə növbəti şeir səsləndirmək üçün Azərbaycan Universitetinin tələbəsi Aydəmirova Fəzilə. Buyursun. Səsləndirəcəyim şeirin müəllifi Həsən Kürdür. Həsən Kürd bildiyimiz kimi 2-ci Qarabağ müharibəsinin iştirakçısı olmuş, həm də Azərbaycan Yazıçılar Birliyinin üzvü idi və bu yaxınlarda vəfat etdi. Müəllifi olduğu bu şeir cəbhədən bir əsgərin dilindən öz qızına xitabən səslənir. Mənə şərfini göndərmə daha. Mənə öz şərfini göndərmə daha, səngər beşik kimi istidir qızım. Vətən sənin kimi suyu şirindir, özünü hamıya istədir qızım. Görsən darıxırsan, şəkillərə bax. Körpə əllərini boynuma dola. Boylan pəncərədən getdiyim yola, bu məni görməyə bəs edir qızım. Mən burada yaxşıyam, sən də yaxşı ol. Bilim ki, sənin də günün şən keçir. İnan, göndərdiyin bütün dualar gəlib başımızın üstündən keçir. Allah, Allah başımızın üstədir qızım. Allah üstümüzdən çəkməsə əlin, birgə yandırarıq zəfər məşəlin. Hamının qorxduğu zalım əcəlin boyu boyumuzdan bəstədir qızım. Əgər ki günün birində geri dönməsəm, eşidə bilməsən atanın səsin, qorxma, ürəyinə qorxu düşməsin. Atan ölməyibdir, xəstədir qızım. Növbəti tələbəmizi eşidəcəyik. İndi isə Azərbaycan Universitetinin tələbəsi Aysu Quliyeva. Mən də ilk olaraq hər birinizə salamlayıram. Bugün səsləndirəcəyim şeir Tofiq Əhmədin Şəhidlər şeiri olacaq. Neçə can itirdik vətən yolunda, ölümsüz şəhidlər verildi yenə. Şəhid qanı ilə boyandı torpaq, düşmənlər geriyə çəkildi yenə. Ağlama deməyə dilim gəlməyir, göz yaşı quruyan yazıq anaya. Məncə bütün dünya baş əyməlidir, vətənim sağ olsun deyən ataya. Bir can şəhid olsa bir can mı gedər? Bir ata, bir oğul, bir yoldaş gedər. Bir dost, bir sevgili, bir dərd ortağı, qərib bir ömürdən bir yoldaş gedər. Arzular yarıda qaldı bu gecə, neçə həyat bitdi, səhər olmamış. Borcluyuq bir ömür o şəhidlərə, onlarla yaşandı böyük qayıdış. Bu gecə mələklər külliyən susub, başlasın gözümüz qan ağlamağa. Cənnət gənclərinin ağası qalxıb, gələn qonaqların qarşılamağa. Növbəti bir şeir dinləyəcəyik. Azərbaycan Universitetinin tələbəsi Asiman Orcova. Salam, mən də salamlayıram hər birinizi. Səsləndirdiyim bu şeir Oğuz Alparslana aiddir. Hərdən aynalarda gəzirəm səni. Bəlkə əksində alar, bir izin qalar. Saçların, dodağın, bəlkə gülüşün, bəlkə gözlərində göz izin qalar. Qapı dəstəyində əlinin izi, döşəmə üstündə ayağın izi, sən qoxan yastıqda yanağın izi, bəlkə yatağında köz izin qalar. Ahu baxışların, sədəf gülüşün, kəndirbaz yerişin, naz izin qalar. Bəlkə gözlərimin kör yaddaşında sənin ay parçası bənizin qalar. Səsləndirəcəyim şeir Oğuz Alparslana məxsusdur və şeirin adı Sən hardan biləsəndir. Məni mən eyləyən ağrılarımda. Sən hardan biləsən mən olmaq nədir? Sarılıb hər gecə ağrı acıya, bütün ağrılara tən olmaq nədir? Sən hardan biləsən bu ağrıların canımdan can alıb can verdiyini? Canıma
qoymağa yer tapmayanda götürüb ovcumda gəzdirdiyimi. Sən hardan biləsən, sənin yoxluğun hər gecə yüksələn imdad səsidir. Dünyanın ən böyük ağrı acısı ruhumu üşüdən yad nəfəsidir. Divarda vurnuxan yorğun saat tək. Gecənin sükutun pozur ağrılar. Tənində dolaşan yad əllərində ilan tək sürünür, gəzir ağrılar. Sən hardan biləsən? Sən hardan biləsən mən olmaq nədir? Hər gecə sən deyə özgə bir tənə yumub gözlərini tən olmaq nədir? Yumub gözlərini tən olmaq nədir? Müharibə ərəfəsində insan elə bir ab-havada olur. Gələndən sonra hadisələr, cərəyan eləyən hadisələr bir-bir xatırladıqca başa düşürsən ki, əslində mən nə qədər bir dəhşətin, əzabın, istirabın içində olmuşam. Amma həmin an insanda o hisslər, vətənpərvəri hissi, zəfərə olan inam, vətən sevgisi, cəbhə yoldaşlarına arxayınlıq, qorxmağa, hər hansısa bir bəzən olur ki, günlərlə bir yerdə yoldaşlıq elədiyin adam bir saat sonra yoxdur. Sən ondan ayrılmaq məcburiyyətində qalırsan, amma sən başa düşürsən ki, o nəyin uğrunda gedir, nəyin uğrunda öz canını verir, o sənə bir təsəlli olur və sən həmin an ağrını, acını hiss eləmirsən. Qayıdandan sonra əlbəttə ki, psixoloji travmalar, problemlər olur. Təəssüf ki, onun öhdəsindən gəlməyə çalışırıq. Yaxınlarımız, doğmalarımız sağ olsun, xalqımızın bizə verdiyi dəyər sayəsində. Amma müharibə ərəfəsində onu hiss eləmirsən. O dərəcədə adam vətən sevgisindenmi, orada olan ab-havadanmı, nədənsə hiss eləmirsən onu orada. Həyata, dəyərlərə baxışınızda nə kimi dəyişikliklər? İlk 20 gün hər şey əlaydı. Özümü bəşəriyyəti xilas eləmiş bir adam kimi hiss edirdim. 20 gün sonra normal iş həyatıma qaydası oldum. Orada artıq agresiya başladı. Yəni kimsə mənə salam verəndə belə artıq mən qıcıqlanırdım. Sonra bir yerdən sonra başa düşdüm ki, mənim nevroloji, psixoloji müalicəyə ehtiyacım var. Təzə gələn müddətdə silahsız gəzəndə, adi bir mətbəx bıçağı da olsa belə yanımda olanda arxayın olurdum. Silahsız gəzəndə elə bildim ki, mənim üçün hər an təhlükə var. Bir müddət psixoloji dəstəkdən sonra o şeylər çəkilib getdi, çox şükür. Amma adaptasiya olmaq çox çətindir, həddən artıq çətindir. Bəzi dostlarımız, cəbhə yoldaşlarımız təəssüf ki, bu mərhələni keçə bilmədiyinə görə üzvü xəbərlər də aldıq. Çox təəssüf ki. Amma mən mütləq vurğulamalıyam ki, psixoloji dəstək önəmlidir. Yəni, insan tək bunu bacara bilməz. Kitabınızı yazarkən daha çox hansı hissələr yaşadınız? O kitabı yazarkən hansı hissələr yaşadınız? Mənim şeirlərim müxtəlif motivdədir. Vətənpərvər mövzuda da var, sevgi mövzuda da var, bəşəri mövzularda da var. Hərəsinin özünə uyğun bir ab-havası olur. Yəni bir xətt üzrə qalmır. Bəzən özümü bir 70 yaşlı qoza kimi hiss eləmişəm. Bəzən özümü təzə doğulmuş bir uşaq kimi hiss eləmişəm. Mənim bir qulaq as balaca şeirim var. Orada 7 yaşında təsəvvür eləmişəm özümü. Dəyişir şeirə görə. Amma hər şeirin mütləq bir hekayəsi var, mütləq bir başlanğıc nöqtəsi var. Hər hansısa bir filmdən, hər hansısa bir mütaliədən, kitabdan və yaxud hər hansısa bir başqa yaradıcı insandan, rəsmdən, insanlarla ünsiyyətdən, təbiətdə gördüyümüz bir şeydən, hər şeydən mütləq bir ilham mənbəyi tapırsan. Sosial şəbəkələrdə, internetin o üzərimizə baskı ilə gəldiyi bir məqamda arzu olunmaz tiplərin, personajların o qədər reklamı, tirajlanması gedir ki, biz bunun qarşısında duruş gətirmək üçün nümunələri göstərməliyik. Onların yazdıqlarını göstərməliyik. Bir gənc buradan bir şeiri əzbərləyirsə, bir gənc gəlib orada oturub vətən müharibəsi iştirakçısı bir yazarı tanıyırsa, bu bizim üçün çox böyük əhəmiyyət daşıyır. Hərə öz cəbhəsində mübarizəsini aparmalıdır. Bu kişilər getdilər, döyüşdülər, öz missiyalarını yerinə yetirdilər. Azərbaycan cəmiyyəti o zaman yumruq kimi bir idi və bugün də o cəmiyyətin yerdə qalan digər hissəsi bunların xidmətini təbliğ etməlidir və bunları tanıtmalıdır. Bizim əsas missiyamız budur.
Anaların ürəkləri necə də pak təmiz olur, amma bəzən vətən bizə anadan da əziz olur. Orada bir seçim qarşısında qalmışdım mən əlbəttə ki, vətəni seçdim. Sonra bir 3 ay ağırladığı müddətdə başa düşürəm ki, nə dərəcədə bir valideyn üçün bir ağırdır. Yəni, hər gün gözləmək, açırsan televizoru, şəhid xəbərləri, çıxırsan dağıdıqdan sonra görürsən qonşuda bizim evdən 3 ev o tərəfdə bir şəhid olmuşdu, sonra bizim başqa bir qohum şəhid olmuşdu. Yəni, mən döyüşdə olan ərəfələri, telefon əlaqəmiz falan çox az idi, məhdud idi deyə bunlardan mənim sonradan xəbərim olub. Hər dəfə də belə söhbət olanda vicdanım biraz narahat olurdu. Amma yəni seçim qarşısında qalsaydım yenə eyni seçərdim. Peşmanlıq hissi yox idi. Sizcə hər bir insanın daxilində və iştirak etməsində cəbhər hüququ varmı? Yəni onu iştirak etmək, qəhrəmanlıq hüququ varmı? Arxa cəbhədə bəzi yoldaşlarımız var idi ki, ön cəbhəyə müharibə bitdi deyə gələ bilmədilər və yaxud mərhələli şəkildə gedirdi. Onlar belə yəni ön cəbhədə olanlar üçün bizə xəbərlər gəlirdi, görürdük ki, əllərindən gələni artıq eləməyə çalışırlar ki, kömək olsunlar. Xalqımız vətənpərvər xalqdır. Mən elə bilirəm ki, qələbənin də mahiyyətində də bu vətənpərvərliyimiz təşkil edir, yoxsa başqa bir çətin olardı. İlk olaraq hər kəsə salamlayıram. Mən Azərbaycan Universiteti magistr tələbəsi Hacıyeva Mahiyə. Bu layihədə iştirak etmək mənim üçün çox böyük bir fəxrdir. Belə bir sual sizə vermək istəyirəm ki, müharibənin ən böyük itkisi sizcə nədir? İnsan, zaman, yoxsa dəyər? Öncə təşəkkür edirəm. Biz 3000 şəhidin hamısını tanımırıq da şəxsən olaraq. Bəzən sosial şəbəkələrdə qarşımızda çıxır, görürsən ki, yaşasa nə gözəl olardı bu insan, şəhid olub. İnsan itirmiş. Sual verən, gəlib dinləyən hər kəsə təşəkkür edirəm. Qulu müəllim sizə təşəkkür edirəm. Gülnar xanım sizə təşəkkür edirəm. Azərbaycan Universiteti mənə həm məzun olduğum universitet kimi doğmadır. Ulduz jurnalı Yazıçılar Birliyi də mən buranın artıq 10 ildən artıqdır üzvüyəm. Burada mənim üçün doğma məkandır və bugün bu müştərəkliyin nəticəsində belə bir gözəl görüş ərsəyə gəldi. Mən hər kəsə təşəkkürümü bildirirəm və icazənizlə təltiflərimiz var. Onları təqdim edəcəyik. Sonra ümumi bir məsləhət harı olsa, orada bir ümumi bir şəkil çəkdirərik.